Salam, hər birinizi xoş gördük, xoş gəlmisiniz kanalıma. Ümidvaram ki, yaxşısınız, sıxıntınız, probleminiz yoxdur. Keçən həftə çəkə bilmədim, həftəlik açılım. Dedim bu həftə çəkim sizin üçün. Gəlin baxaq görək 17 və 24 avqust tarixlərində bizi nə gözləyir. Nə yenilik olacaq? Həftəmiz necə keçəcək? Bu arada yazın necəsiz? İşləriniz necədir? Şəxsi həyatınız necədir? Yorumlarda yazın. Çalışdığım qədər cavab verəcəm sizə. Gəlin baxaq ki, 3 variant olacaq həmişəki kimi. Gəlin baxaq görək nə görünür. Birinci, ikinci və üçüncü dəstə. Hansı dəstə ilə daha çox uyumlanırsınızsa, onda seçin ki, uyğunluq tapa biləsiniz. Məncə seçmirsiniz, gəlin başlayaq. Birinci variantla başlayaq, görək sizi nə gözləyir. Nə yenilik olacaq. Aha. Birinci sıramız bizim iş, pul, maddiyat. İkinci sıramız bizim şəxsi həyatımız, sevgi həyatımız. Və həftəmiz hərəkətli olacaqmı? Buna baxaq. Başlayırıq, birinci sıranı açaq, görək. İş, pul, maddiyatda bizi nə gözləyir? Aha. Hə. Ən əsası, belə deyim, işləyənlərimiz varsa, harasa gedə bilərsiniz, iş yoldaşlarınızla bir yerdə. Ya toya gedə bilərsiniz, ya harasa istirahətə gedə bilərsiniz. Yəni, toplu formada harasa getmək düşür sizə. Amma ümumilikdə belə bir şey deyim. Bəziləriniz var ki, işdən bəlkə də nəsə gözləyirsiniz, amma o gözləntiniz hələ ki alınmır və alınmasını da görə bilmirəm, təəssüflər olsun. İşdə belə deyim də, sizdə çox stabil olacaq, sakitçilik. Yəni necə idisə, işləyənlər varsa, bir dənə harasa getmək ola bilər, yığışıb harasa gedə bilərsiniz, bu düşür. Qalan hər şey, yəni həftə ərzində hər şey belə stabil formada. Necə gedirdisə, elə də gedəcək. Amma bəzilərimiz var ki, bəzilərimiz bəlkə də işdə yaxınsız kimlənsə, necə deyim, özünüzü yaxın bildiyiniz insanlar var da orada. Ehtiyatlı olun ki, ya sakrasheniya ola bilər, yəni işdən çıxartma deyilən bir hallar ola bilər, ya sizi işdən çıxarda bilərlər, ya özünüz çıxa bilərsiniz. Belə bir hallar ola bilər, bəzilərinizdə, çox insanda yox. Aha. Amma iş axtaranlarımız varsa, tutaq ki, iş axtarırsınız, CV göndərmişsiniz, nəsə belə bir şeylər etmişsiniz də, yəni iş tapmaq üçün. Hələ ki, mən iş tapmağınızı görə bilmirəm, təəssüflər olsun. Bəzilərinizdə ola bilsin ki, kimsə sizə köməklik eləyə bilər də, yəni işləməyiniz üçün, işə düzəlməyiniz üçün. Hələ ki, bu həftə ərzində düzəlməsini görə bilmirəm. Belə deyim sizə, ümumiyyətlə iş, maddiyat, bunlar stabil formada gedəcək. Pulunuz bir dənə gedə bilər, harası gəzməyə gedə bilərsiniz, ora pul xərcləyə bilərsiniz. Qalan, yəni bəziləriniz tutaq ki, iş gözləyirsinizsə, bu həftə ərzində təəssüflər olsun ki, görə bilmirəm. Bəzilərinizdə, yəni işləyirsinizsə, zaten işiniz normaldırsa, stabildirsə, elə də davam edəcək. Bəzilərinizdə isə səssizlik, yəni harasa CV göndərmişsinizsə, cavab gözləyirsinizsə, nəsə bir şeylər, yəni istəyirsiniz ki, xəbər gəlsin də sizə, ki, xəbər gəlməsində gözləyirsiniz elə bir. Ya ki, məsələn, pul vermişsiniz ki, o sizi işə düzəldəcək. Hələ ki, düzəlməsini görmürəm. Yəni, ümumilikdə belə deyim, maddiyat, iş mövzusunda iş axtaranlar üçün hələ ki, iş görünmür, yəni işləmək. İşləyənlərimiz varsa, ümumilikdə deyirəm də, işləyənlərimiz varsa, işiniz yəni stabil olur. Necə davam edirdisə, elə də davam edəcək. Yəni, qırğın dava, yəni kimlənsə sporlaşmaq, dalaşmaq, belə bir şeylər görünmür. Belə. Keçək görək, sevgi həyatımız necə? Bu da yaxşı çıxsın, bir dənə baba. Ay, sağ ol.
Qəşəng çıxdı, çox qəşəng çıxdı. Kartların hamısı qəşəngdir. Yəni sevgi mövzusunda sevilirsiniz, sevirsiniz, görüş olacaq aranızda, danışmırsınızsa barışıq olacaq. Prosta belə deyim. Sizin sevdiyiniz insan ürəklə hərəkət edən insan deyil, biraz ağlı ilə hərəkət edən insan deyil. Məsəl üçün elə insan var ki, ürəyi ilə hərəkət eləyirdi. Məsəl üçün ağlı ona deyirsə ki, bunu belə elə, o eləmir, o ürəyinə qulaq asır. Amma sizinki elə deyil. Sizdə ürəyinə yox, ağlı ilə, məntiqlə hərəkət eləyir belə bir insan. Ya da ki, ola bilər ki, ya siz ya qarşı tərəf evli ola bilərsiniz, məhkəmə işiniz ola bilər, boşanma ərizə vermisiniz, ya yaxud da elə bir şey düşünürsünüzsə, boşanma kimi bir şey hal görünmür, əksinə barışıq ola bilər. Yəni, bu həftə ərzində tutaq ki, yoldaşınız ailəlisinizsə, yoldaşınızla problem yaşamısınızsa, fikirləşirsinizsə, boşanmaya verəcəm. Mən boşanma yox, əksinə barışıq görürəm burada. Və evlilik yox da, yəni tutaq ki, subaysınızsa, sevilirsiniz, qarşı tərəf sizə addım atacaq, aranızda görüş olacaq, sizə xoş sözlər deyə bilər. Hətta gözləmədiyiniz, tutaq ki, insan dediyim kimi beyni ilə hərəkət edir, ürəkdən çox da xoş sözlər istifadə eləməyi sevmir də, belə insan ola bilər. Siz ondan xoş sözlər eşidə bilərsiniz. Ola bilər ki, bəlkə bəzilərinizin ad günü olar ona görə, və yaxud da ki, nəsə bir özəl bir gün olar ki, ona görə bu sözləri deyər. Normalda elə bir insan deyil. Amma küslüsüzsə barışmaq %90%, 95% barışıq olacaq, hətta aranızda görüş belə olacaq. Siz 2 ilə 8-i qəbul edin. Daha çox 2-ni qəbul edin ki, ikinci günü ola bilər. İnşallah ki, bu videonu izləyirsiniz bazar günü və ikinci günü o insanla sizə addım, təklif, görüş, bu belə bir şey gəlsin. Çünki kartlarımız çox qəşəng çıxdı. Sevilirsiniz, əsas odur, sevilirsiniz, sevirsiniz, yəni hər şey yaxşıdır. Baxmayaraq ki, danışmaya bilərsiniz, bir-birinizlə soyuq ola bilərsiniz, amma arada bir sevgi var, burada nəsə var yəni. Həftəmiz hərəkətli olacaqmı? Yox, həftəmiz hərəkətli olmayacaq. Biraz depressiv bir halla. Biz bunu, baxın, siz hara yozaq? Biz bunu yozaq şeyə, maddiyyata. Niyə? Çünki orada bəzilərinizə deyirəm, iş tapa bilməyəcəksiniz, iş görünmür. Çünki sevgi həyatımız ola bilər, məsəl üçün, sevilirsiniz, bilirsiniz ki, sevildiyinizi və yaxud da ki, siz də sevirsiniz qarşı tərəfi, amma hər bir gözəl sevgi münasibətində belə olur ki, ağladığımız vaxtlar olur, fikirləşirik ki, sevilmirik, fikirləşirik ki, necə olacaq. Burada bilirsiniz necə, bir depressiv bir hal. Ola bilsin ki, axşamlar ağlaya bilərsiniz bəziləriniz də fikirləşə bilərsiniz ki, tutaq ki, maddiyyat, iş mövzusunda iş tapa bilmirəm, bir sıxıntı yaşayıram. Amma bu tək kartdır da, bunu iki tərəfə də yazdım. Siz birinci və ikinci sıranı alıb qəbul edirsiniz. Bu da ki, belə deyək, həftəmiz hərəkətli yox, biraz depressiv keçəcək. Bu da ki, inşallah ki, keçib gedən bir şeydir. Aha, bu belə getdi. Birinci variant seçənlər yazarsınız, zəhmət olmasa. Hər birinizə olurlar. Keçirik ikinci variantlara, görək sizdə nə görünür. İnşallah xeyirlisi hər biriniz üçün və pis bir şey çıxanda da pis olmuruq. Çünki niyə? Bu bir həftəlik bir müddətdir də, yəni uzun bir müddət deyil. Baxaq. Görək. Birinci sıramız bizim iş, pul, maddiyyat. İkinci sıramız bizim sevgi həyatımız. Və həftəmiz hərəkətli mi olacaq, buna baxaq. Başlayaq birinci sırayla. Aha. Aha. Baxın, bəziləriniz işləyirsinizsə, ta ki iş yeriniz var da, fikirləşirsiniz işdən çıxmağa. Fikirləşirsiniz ki, işdən çıxıb başqa bir işə girməyə. Və bəzilərinizdə də artıq sizə başqa bir yerdə bir təklif gəlib, siz iki variant arasında qalmışsınız. Gedim, getməyim. Və əksər insanlar da işlədiyi yerdən heç razı deyil də. Fikirləşirsiniz ki, yəni
burada çox saxtakarlıq var. İşimin qarşılığının, yəni əmək haqqı deyək də, maaşı istədiyim kimi vermirlər, çox işlədirlər, az maaş verirlər. Və yaxud da ki, söz aparıb gətirən var. Belə bir düşüncədə ola bilərsiniz. Ayağımızın altın qazan var. Yəni ola bilsin bəzilərinizə təzə müdiriyyət gəlib, onu sevmirsiniz, fikirləşirsiniz ki, çox saxtakar bir insandır. Nə bilim, işdən kimsə ona söz aparır, gətirir. Belə bir düşüncələrdə ola bilərsiniz. Bəziləriniz işdən çıxacaqsınız da. Amma sizin qarşınızda iki seçim olacaq. Bəzilərinizdə qalım gedim arasında, bəzilərinizdə işdən çıxmısınızsa iki seçim olacaq. Ta ki 2 dənə iş təklifi verəcəklər sizə, siz hansını seçmək istəyəcəksinizsə seçəcəksiniz. Baxın, yan-yana gəldiniz. Bir yenilik olacaq sizin bu həyatınızda işlə bağlı. Bir yenilik. Amma bəziləriniz isə niyə deyəcəksiniz ki, ancaq bəziləriniz bəzi? Çünki izləyənlər çoxdur. Mən dedikcə, tutaq ki, deyirəm, işdə belə saxtakar insanlar. Əgər sizin işinizdə belə bir şey yoxdursa, demək bu sizə aid deyil. Amma izləyənlər çox olduğu üçün mən hər bir formasını deməliyəm ki, mən deyəndə o insan deyəcək ki, hə, belə bir şey olub da məndə. Bəzilərinizdə isə kreditiniz varsa, borcunuz varsa, onu verməkdə çətinlik çəkə bilərsiniz və ola bilər ki, siz misal üçün kimdənsə pul istəyə bilərsiniz. O insan da verib-verməmək arasında gəlib gedə bilər. Biraz bu kartlar biraz sıxıntılıdır. İşdən çıxma ola bilər, baxın bu. Sonra pul məsələsi varsa, kredit varsa, onu verməkdə çətinlik çəkə bilərsiniz. Amma yəni nəsə bir yenilik olacaqdır. Yəni çox da sıxıntıda qalmayacaqsınız inşallah. Yəni bu iki kart xoşa gələn bir kart deyil. Hətta bunlarla birlikdə. Yəni burada ola bilər ki, ta ki sizin kimsə pulunuzu alar sizdən istifadə etməyə çalışar, kimsə sizdən borc almağa çalışar, yalan danışar və sizdən müəyyən qədər pul almağa çalışar. Və yaxud da ki, sizi işdən çıxartdırar ki, başqa bir iş var. Siz işdən çıxarsınız, işsiz qalarsınız. Bu kartların çoxsunun mənası budur da. Yəni biraz yaxşı deyil. Başa düşürsünüz? Amma birləşdirərək başqa cür çalışıram ki, başqa cür yorumlamağa çalışım ki, yəni sizə çox da pis olmasın. Aha, bax belə deyək. İş axtaranlar varsa, bir yenilik olacaq həyatınızda. Bu yenilik vasitəsilə elə bil ki, baxın bu borcdur, sizdən kimsə borc almağıdır, sizin kreditinizin olmağıdır. Bunların çoxsu işləməyənlər aiddir elə bil. Ola bilər ki də işləyirsiniz. Elə bil ki, var bu sıxıntı var. Bilmirsiniz bu variantdan necə çıxasınız. Başa düşürsünüz. Amma bu sıxıntı var. Çoxunuzda var ki, ya verə bilmirsiniz pulu, ya kimsə sizdən pulu alıb aldadıb sizi. Belə bir durumlar yaşaya bilərsiniz. Var deyirəm, yəni üzümüzə gələn həftədə bunları yaşayacaqsınız və görə bilərsiniz. Başa düşürsünüz. Ən yaxşı ehtimalla işdən çıxıb başqa bir işə keçmək görünür. Ta ki, əgər işdən çıxmısınızsa, sizin qarşınıza iki seçim gələcək. Onlardan hansını siz seçməli olacaqsınız. Başa düşürsünüz. İşlə bağlı işləyənlər və yaxud da işləməyənlər fərqi yoxdur. Bir təklif gələcək, bir yenilik gələcək, onu dəyərləndirəcəksiniz. Mən demirəm, amma burada siz işləyəcəksiniz, işə girib işləyəcəksiniz. Yox. Həftə ərzində nəsə belə bir təklif gələcək, iki yol arasında qalacaqsınız. Artıq hansını seçib, hansını seçməmək arasında seçimi siz eləyəcəksiniz. Amma bu kartlar yenə də var da ki, bu sıxıntı yaşayacaqsınız elə bir. İnşallah ki, keçib gedən bir şey olsun. Baxaq görək sevgi həyatımızda nədir, nə var? Sevgi həyatımızda bəziləriniz gizli bir münasibət yaşayırsınız. Yəni, münasibətiniz sirlidir, gizlidir. Qarşı tərəf evli ola bilər. Və yaxud da ki, ümumiyyətlə münasibətiniz istəmirsiniz ki, heç kim bilsin. Burada amma evli bir şəxs var. Evlilik mövzuları var. Ya da ki, əgər hər iki tərəfdə subaydısa, elə bil ki, evlilik haqqında bəzi planlar qurursunuz da onu həyata keçirdə bilmirsiniz. Əslində bu insan sizlə ciddi bir, sizi önəmli bir insan kimi görür. Vacib bir insan kimi görür. Aranızda qısqanclıq ola bilər və yaxud da ki, üzümüzə gələn həftədə qısqanclıq ola bilər ki, onunla bağlı dalaşa bilərsiniz. Burada çox da böyük bir qırğın dava görmürəm. Zaten dalaşmısınızsa barışıq olacaq. Bu insan sizə onsuz da gizli-gizli izləyir, sizi buraxmaq fikri yoxdur. Siz onun doğmasısınız və yaxud da ki, ola bilsin, münasibətiniz çoxdan münasibətidir. Artıq sizin aranızda bir doğmalıq münasibəti var.
Ya da ki siz zaten ailəlisiniz, siz yoldaşınızla, yəni başqa heç kim yoxdur da, yəni yoldaşınızla bağlı. Amma burada sizin evlisinizsə belə, burada nəsə bir sir var, nəsə bir gizlilik var. Ya siz də danışırsınız o yalanı, sirri, gizliliyi, ya da ki qarşı tərəf danışır. Amma ümumilikdə danışmırsınızsa sevgilinizdən, yəni küsmüsünüzsə, bir zamanda, birinci gündə ola bilər ki, bu insan sizə addım atacaq. Özü gözləmədiyiniz bir anda olacaq. Elə bir ki, tamamilə ipləri qopartmısınız, oturmuşsunuz. Fisə yəni bu insan mənə addım atan deyil. Bir zamanda, saat 1-də də ola bilər. Yəni bir zamanda bu insandan sizə addım gələcək. Amma münasibətimiz, yenə deyirəm, gizli, sirli bir münasibətdir. Ya istəmirsiniz kimsə bilsin, ya nəsə planlayırsınız, onu sir kimi saxlayırsınız. Gələcəyə dair bəzi planlarınız var elə bir. Nəsə düşünürsünüz. Münasibəti ciddiləşdirməyə doğru getmək istəyən insan var ki, bunu da çox hissəsini sizdə görürəm ki, siz istəyirsiniz ki, münasibətiniz ciddiyə doğru getsin. Burada deyə bilmərəm ciddiyə doğru gedəcək. Amma həftə ərzində elə bir ki, belə bir planlarınız ola bilər. Bunun üstündə biraz qısqanclıq mövzusunda nəsə dalaşa bilərsiniz. Böyük qırğın yox, qısqanclıq mövzusu ola bilər. Amma küslüsünüzsə, ümumiyyətlə belə bir mövzular yoxdur aramızda, küslüsünüzsə, bir zamanda bu insandan addım gələcək. Çox hissəvizdə də mən od ünsürü bürcləri görürəm. Həftəmiz hərəkətli olacaqmı? Həftəmiz bilirsiniz necə? Əgər tələb, bunu da deyim sizə, tələbi olanlar, abituriyentlər varsa və yaxud da ki, uşağı üçün burada bir tələbə sevinci kimi bir şey görürüm. Nəsə belə bir xəbər alacaqsınız. Qohumunuzdan olsun. Kimsə tələbə adı qazanacaq. Başa düşürsünüz? Və bunu deyim, bunu prosta yadınızda saxlayın. Yaxın bildiyiniz bir insan ola bilər, qonşu ola bilər, nə bilim, öz övladınız ola bilər, özünüz ola bilər. Siz tələbə adı qazana bilərsiniz inşallah. Amma həftəmiz bilirsiniz necə olacaq? Nəysə bir şey olacaq ki, siz istəyəcəksiniz ki, onu öyrənəsiz, biləsiz. Nəsə bir hadisə baş verəcək, siz onu öyrənməklə məşğul olacaqsınız. Məsəl üçün, tutaq ki, sizə kimsə nəsə sirli bir şey deyəcək, gizli bir şey deyəcək. Onun altında yatan o dərin mənanı öyrənməyə çalışacaqsınız. Görün də mən haralardan getdim, çıxdım. Tutaq ki, nəsə sevgiliniz sizə yalan danışır. Bunu deyim. Sevgiliniz sizə yalan danışır, onu öyrənməyə çalışacaqsınız ki, bu yalan nədir? Yəni nəyisə öyrənməyə çalışacaqsınız da, başa düşürsünüz. Nəyisə üstünü açmağa çalışacaqsınız. Həftəniz elə olacaq. Da getdi. İkinci variantı seçənlər siz də özünüzü göstərin, yazın özünüz haqqında, yəni ikinci variantı seçdiyinizi. Keçirik üçüncü varianta. Görək sizdə nə görünür. Aha. Birinci sıramız iş, pul, maddiyat. İkinci sıramız sevgi həyatımız, şəxsi həyatımız. Və həftəmiz hərəkətli olacaqmı? Buna baxaq. Başlayırıq birinci sırayla. Və belə deyim, çoxdandan gözlədiyiniz bəziləriniz bir iş var ki, alındıra bilmirsiniz. Elə bir ki, maaş da çoxdur, ya orada özünüzü özgüvənli hiss eləyəcəksiniz, ya həmin işdə hiss eləyir. Elə bir ki, tutaq ki, belə deyim, siz haransı oxuyub bitirmişsiniz və həmin o işdə siz öz sahəniz, ixtisasınız üzrə işləyəcəksiniz. Elə bir iş var ki, onu gözləyirsiniz siz. Hələ ki, alınmasını görmürəm, elə bir gözləyirsiniz. Neçə vaxtdır ki, gözləyirsiniz belə bir şeyi. İşləmək istəyənlər varsa, tutaq ki, iş təklif edimi deyim, CV yazanlar mı deyim. Bəzilərinizdə belə deyim, çağırılacaqsınız həmin yerə. Amma belə deyim də, verilən vədlərlə etdikləri üst-üstə düşməyəcək. Ola bilər girib işləyərsiniz siz 1-2 gün orada, amma görəcəksiniz ki, yox, o deyil. Yəni sizə verilən vəd ayrıdır, sizə gördükləri işlər ayrıdır. Yəni tamam ayrı-ayrı şeylərdir. Yəni görülən işlə verilən vədlər tamam başqa-başqadır. Ola bilər ki, çıxa bilərsiniz. İşləyənlərimiz varsa, bəziləriniz gözləyirsiniz ki, ya sizin maaşınızı yüksəltsinlər. Elə də yəni aşağı
elə də sizi şey kimi görmürəm də, belə deyim. Ya siz ümumiyyətlə maaşınız az olsa da heç onu bildirmirsiniz. Yəni özünüzə baxan bir insansınız, xanımsınız. Fərqi yoxdur da nə qədər pul alasınız, özünüzə baxımlısınız. Və gözləyirsiniz ki, elə ki maaş yüksəkliyi olsun. Hələ ki deyirlər, bu da söz kimi qalır. Belə ümumilikdə kreditdir, nə bilim, borcdur. Bunlar varsa, zaten bəzilərinizdə görürəm ki, uzun müddətli ya borc ödəyirsiniz, ya kredit ödəyirsiniz, belə problem çıxmayacaq. Burada bir dənə ehtiyatlı olun nəydən? Bu kart biraz siqnal verir də bizə. Nəsə işləyənlər varsa, ya kimsə sizə söz verirsə ki, ya mənə pul versən işə düzəldəcəm, ən azından bu həftə ərzində etməyin onu. Yəni burada bir yalan ola bilər. Burada sizin nəsə aldadıla bilərsiniz, başa düşürsünüz. Və yaxud da ki işləyirsinizsə, bəziləriniz artıq bildinizlər mən kimdən bəhs edirəm. Yəni deyəcəm, biləcəksiniz. İşte elə bir insan var ki, siz şübhələnirsiniz ki, o insan elə də yaxşı bir insan deyil. Ondan biraz uzaq gəzin. Belə ümumilikdə amma belə sıxıntılı bir şey yoxdur. Çoxdandan gözlədiyiniz bir şey var ki, bu da maaş artımına daha çox uyğun gəlir. Gözləyirsiniz, amma sanki ya maaş artımı ola bilər, vəzifə yüksəkliyi ola bilər ki, hələ ki deyirlər, o söz kimi qalır. Yəni bu həftə ərzində də gözləyin elə bir şey. Baxaq görək şəxsi həyatımızda nə görünür. Şəxsi həyatımızda bir ketum deyim də. Yəni baxın, belə bir şəxs var, istədiyiniz insan. Dalaşa bilərsiniz, danışmaya bilərsiniz. Qısqanclıq üstündə bəzi mövzular ola bilər. Çünki burada üçüncü bir şəxs da var. O üçüncü şəxsə görə dalaşa bilərsiniz. Nə bilim, qırğın ola bilər, dava ola bilər aranızda. Bir-birinizi başa düşməyə bilərsiniz. Mən səni belə çox istəyirəm, sən o sevgini mənə vermirsən, sən məni anlamırsan kimi aranızda bir problemlər, söz-söhbət ola bilər ki, burada mən əksinə addım yox, biraz uzaqlaşma görürəm. Əgər danışırsınızsa, bir yerdəsinizsə, ehtiyatlı olun, üçüncü bir şəxsə görə dalaşa bilərsiniz. Burada qısqanclıq mövzuları var və bir-birinizə elə bir ki, o sözləri deyəcəksiniz ki, mən sənə o sevgini verirəm, onun qarşılığını görə bilmirəm. Və yaxud da ki, qarşı tərəf sizə deyə bilər bunu. Biraz şey insandır, özünü həmişə haqlı çıxardan bir insandır. Bu insanla dalaşacaqsınız və addım atmağı da görünmür. Yox, əgər zaten dalaşmısınızsa, danışmırsınızsa, addım atması təəssüflər ki, görünmür və burada üçüncü bir şəxs var. Fərqi yoxdur, onunla necə formada danışır, necə danışır, fərqi heç yoxdur. Burada üçüncü bir şəxs var və bunu bilə bilərsiniz, siz öyrənə bilərsiniz, istəyir dalaşarsınız, istəyir yəni danışırsınız və yaxud da danışmırsınız. Bu üçüncü şəxsdən bəzilərinizin zaten xəbəri var, bəzilərinizdə də təzə üzə çıxacaq bu. Xəbəri olanlar o insana görə dalaşacaqsınız. Bəlkə bu insan evli ola bilər. Evlilikdən çox burada bir qeyri-qanuni da, yəni nəsə bir-iki günlük bir kimləsə münasibəti ola bilər bu insanın. Bilərsiniz siz bunu, böyük bir skandal, böyük bir dava çıxa bilər. Şübhələnirsinizsə, yaxşı araşdırın, tapa bilərsiniz elə bir şey. Və burada müəyyən bir zaman küsüllük görürəm. Azından bu həftə ərzində küsül olacaqsınız. Yəni addım atma. Siz addım atarsınız o başqa, o da özünü haqlı biləcəkdir. Yəni mən haqlıyam, sən məni başa düşmədin mövzusu. Bilə. Həftəmiz hərəkətli olacaqmı? Həftəmiz bilirsiniz necə? Kiçik bir addım olacaq. Kiçik, balaca bir addım. Nəysə addım ata bilərsiniz. Nəsə bir şey etməkdə dediyim kimi, baxın, dalaşa bilərsiniz istədiyiniz insandan, siz ona addım ata bilərsiniz. Onun addımını görmürəm, siz addım ata bilərsiniz və bu addım kiçik bir addım olar. Məsələn, əliniz dəyib zəng gedə bilər ona. Və yaxud da ki, işə CV yazmağa, CV yazarsınız, amma elə bir çox da arxasıca getmərsiniz. Bu kiçik addım da, başa düşürsünüz. Bir var ki, addım atırsan, arxasıca gedirsən onun. Bir də var ki, kiçik addım. Ya onun profilinə baxarsınız, ya nə bilim, adi nəsə yazarsınız, silərsiniz. Belə kiçik bir addım kimi həftəmiz olacaq. Kiçik addım hər yerdə bir cür olur da, qızlar. Ona görə tam izah eləyə bilmirəm. Amma siz başa düşdünüz məncə məni. Üçüncü variant seçənlərdə siz də yorumlarda yazarsınız.
Öpürəm sizi çoxlu-çoxlu. Özünüzə yaxşı baxın. Kommentlər yazırsınız, görürəm. Çox sağ olun. Bəziləri siz baxmadan yazırsınız. Amma baxın, yazın. Bəlkə mən heç orada başqa şey deyirəm. Öpürəm sizi. Özünüzə yaxşı baxın. Yaxşı ki varsınız. Yaxşı ki mənim izləyicilərimsiz.